Əslində, bilirsiniz Kəmalə xanım, bu bizim diplomatiyamızın qələbəsidir, bu heç bu sözsüz. Bu ispat olunur, bunu yenidən ispat eləməyə ehtiyac yoxdur. İkinci mühüm məqam nədən ibarətdir bu məsələdə? Ermənilər tərəfindən istəyir BMT Təhlükəsizlik Şurası olsun, Avropa İttifaqı olsun, Avropa Şurası olsun, digər beynəlxalq təşkilatlarda bu istiqamət üzrə qaldırılan hər hansısa bir məsələnin real siyasi hüquqi əsası yoxdur. Yəni bunlar iftira və yalanlardır. Çünki bilirsiniz, indi 21-ci əsrdir. Kiməsə nəyisə kağız üzərində sübut etməyə ehtiyac yoxdur. Peyklər var, kütləvi informasiya vasitələri var, çəkilişlər var, təqdim olunur, faktlar göstərilir. Təhlükəsizlik Şurasında Azərbaycan nümayəndə heyətinin rəhbəri Yaşar Əliyevin göstərdiyi məlumatları buna misal göstərmək olar. Yəni faktlar bəli, dünya bugün faktlara inanır. Ermənilər çox söz deyə bilər, çox iftiralar deyə bilər, çox iftiralar yaxa bilər. Azərbaycanı çox şeydə günahlandıra bilər. Söhbət ki, o siyasi qərarların verilməsinə gəldi, hər hansı bir təşkilat daxilində faktlar istənilir. Məsələn, yadınıza düşür Beynəlxalq Ədalət Məhkəməsində Laçın yolunun açılması ilə bağlı yenə bu məsələnin gündəmə gətirdilər. Nə oldu nəticədə? Yenə də Azərbaycan milli maraqları qorundu, Azərbaycan mənfəyi qorundu, Azərbaycanın irəli sürmüş oldu, təkliflər qorundu. Bu bir daha onu göstərir ki, artıq dünya 90-cı illərdəki dünya deyil. Dünya təşkilatları, siyasi hüquqi təşkilatlar, dünya cəmiyyəti və ictimaiyyəti faktlara əsaslanmış qərarların verilməsinin tərəfdarıdır. BMT Təhlükəsizlik Şurası da bunu bir daha sübut etdi. Hesab edirəm ki, Ermənistan bundan sonra da hansısa bir siyasi cəhdlər, hüquqi cəhdlər irəli atmış olsa belə, yenə də məğlub olacaq. Yaxşı olardı ki, bu istiqamətdə sərf etdikləri o güclərini Azərbaycanla konstruktiv müqaviləsi, sülh müqaviləsi imzalanmasına sərf etsinlər.